Tüm materialları bizim mağazadan alınmış mangal kompleksini izleyeceksiniz. Siz de bu materiallardan sifariş vermek için aşağıdaki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ ol mənim qardaşım. Gördüyünüz kimi mangalımız, kürəmiz, rus kupeçimiz tam hazır vəziyyətdədir. Materiallar sırf Aqnapornu kərpizdir. Sarayda yerləşən qadadamamlı materiallar mağazasından əldə etmişik. Siz də bu cür keyfiyyətli qapılar, oda davamlı şüşədir bu, gördüyünüz kimi. Və mangalımızın qabağında nə iştaraqlıq var. Və içərisində 2 ədəd lampıçka var. Oda davamlı lampıçkadır. Bu hissədə isə bu rus kupeçdir. Rus kupeçimizin odun qapısıdır və bu küllü qapısıdır. Bu isə pildəsidir. İstədiyiniz vaxtda istəyirsiniz çaniç qoyun, istəyirsiniz qəfədən qoyun və qazan qoymaq üçün və üstündə saz da qoya bilərsiniz. Pesimizin də burada zasonkası var. Gördüyünüz kimi xodun istirik temperaturunu camlamaq üçün. Siz də bu cür keyfiyyətli materiallar əldə etmək istəyirsinizsə, sarayda yerləşən oda davamlı materiallar mağazasından əldə edə bilərsiniz. Salam bəydən.